14-19 dekabr tarixlərində Azərbaycanda 3-cü innovasiya həftəsi keçiriləcək. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşəbbüsü və Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı, İnnovasiyalar Agentliyi və bir sıra qurumların sponsorluğu ilə baş tutacaq layihə ölkəmizdə innovativ ideyaların yayılması, startap hərəkatının genişləndirilməsi, gənclər arasında innovativ düşüncə tərzinin inkişaf etdirilməsi məqsədi ilə həyata keçirilir. Pandemiya ilə əlaqədar tədbir onlayn formatda keçiriləcək. İnnovasiya həftəsi və bu çərçivədə həyata keçirilən layihələr barədə daha ətraflı studiyamızın qonağı, İnnovasiyalar və Rəqəmli İnkişaf Şöbəsinin müdürü Rəşad Əzizovla söhbətimizi davam etdirəcək. Xoş gəlmisiniz Rəşad müəllim. Çox sağ ol dəvətə görə. Rəşad müəllim, ümumiyyətlə İnnovasiya həftəsi neçə günü əhatə eləyəcək və neçə tədbiri əhatə eləyəcək və bu tədbirlər haqqında bir balaca məlumat verməyinizi xahiş edirik. Ənənəvi olaraq 3-cü ildir ki, İnnovasiya həftəsi keçirilir və ənənəvi bir həftə ərzində keçiriləcək tədbirlər, məhz bütün tədbirlər innovasiya mövzusunda keçirilir. İnnovasiya sahəsində aparılan fərqli-fərqli istiqamətlərdə olan sahələrlə bağlı olan tədbirlərdir. Burada süni intellekt, elektron kommersiya, robototexnika, kiber idman və s. sahələrlə bağlı tədbirlər həyata keçirilir. Və maraqlısı odur ki, artıq bu il qoşulan təşkilatların sayı olduqca çoxdur. Təşəbbüs əlbəttə ki, Nazirlikdən başlayır, Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyi, amma artıq dövlət qurumları, özəl şirkətlər, söhbət yalnız sponsorluqdan yox, artıq tədbirlərin təşkilatçılığı öz üzərinə götürərək ayrı-ayrı mövzularda özləri tədbir keçirdir və bu həftəni hər tərəfli öz sahəsinin inkişafı üçün, innovasiyaların təşviqatı üçün istifadə etməyə planlaşdırılır. İnnovasiya həftəsi İdeyədən Biznesə layihəmizin tədbiri ilə başlayacaq. İdeyədən Biznesə layihəsi artıq 2 ildir ölkədə keçirilir və minlərlə gənc insan, Azərbaycan bütün regionlarda yaşayan gənclər üçün keçirilən bir tədbirdir. Yəni, bir il ərzində regionlara gedərək orada ideal olan insanları tapıb, onların arasında müsabiqə keçirərək nəticədə ənənəvi olaraq biz bunu Heydər Əliyev mərkəzində finalı keçirdik. Bu dəfə onlayn şəkildə keçiriləcək və bu il bir neçə təqdimatla nəzərdə tutulur. Çünki həmin tədbirin artıq məsafədən keçirilməsi üçün mobil application, mobil tədbiq yaradıldı və gələcəkdə artıq məsafədən də keçirilməsi nəzərdə tutulur. Eyni zamanda digər sahələr, misal üçün, rəqəmli bacarıqların təşviqatı istiqamətində fəaliyyət göstərən təşkilatlar üçün koalisiya, əməkdaşlıq platforması təsis olunur. Bu da çox vacib bir amildir, çünki indiki dövrdə biz hamımız rəqəmli mühitdə yaşayırıq. Amma bu rəqəmli mühitdə yaşamaq üçün bacarıq lazımdır. Söhbət yalnız kompüterin istifadəsi yox, amma bu da vacib bir amildir, çünki bəzi məsələlərdə adi qaydalara heç riayət etmirik. Lisensiyalı proqramların istifadəsi, kiber, gigiyena və s. Amma daha dərin geçsək, sosial şəbəkələrdə düzgün aparılması, müvafiq proqram təminatlarından istifadə edərək öz biznesimizi qurmaq sahəsində, yəni bu bilikləri əldə etməklə insan artıq özünü indiki dövrə hazırlıq etməlidir. Və bu istiqamətdə təhsil aparan, tədris layihələri keçirdən şirkətlər, təşkilatlar bir araya gələrək, vahid bir standartların üzərində müzakirələr aparacaq, təkliflər hazırlayacaq və s. Ümumiyyətlə, həftə ərzində 16 tədbirin keçirilməsi nəzərdə tutulur. Rəşad, mənim diqqətimi çəkən WorldNet Summit oldu. Yəni, bu onlayn konferans olacaq və onlayn konferansa dünyanın tanınmış şirkətlərinin rəhbərləri qatılacaqlar. Ümumiyyətlə, bax, bu belə bir addıma atılması, belə bir insanların bu tədbirə cəlb olunmasına məqsəd nədir? Ümumiyyətlə, Azərbaycan artıq regionun lideri olmağı heç kimə şübhə yaratmayan bir məqamdır. Amma innovasiya sahəsində bunu hələ də sübut etməliyik, çünki burada bir neçə meyar ortaya çıxarmalıdır. İlk öncə biz ölkə daxili innovasiya ekosistemi daha da zənginləşdirməliyik. Eyni zamanda venture investisiya mühitin formalaşmalıdır, çünki hər hansı bir innovasiyanın,
tətbiq olunmasına, uğurlu layihəyə keçirilməsi, uğurlu qlobal səviyyəyə çıxan startapa çevrilməsi üçün müvafiq investisiya mühitinin formalaşması zəruridir. Və bu tapşırıq artıq ölkə rəhbərliyi tərəfindən elan olunduğu siyasət nəticəsində baş tutur. Hazırda müvafiq normativ aktların qəbulu, qurumların yaradılması və s. məsələlər gündəmdədir. Amma bu məqamları böyük kütləyə çatdırmaq lazımdır. Və bu cür tədbirlərin əsas mahiyyəti məhz ondan ibarətdir. Çünki hər bir innovasiya, hər bir startup yalnız lokal səviyyədə yox, qlobal marketə yönəlməlidir və bunun üçün artıq həm regionda beynəlxalq qlobal səviyyədə fəaliyyət göstərən böyük şirkətlər artıq Azərbaycana böyük maraq göstərirlər. Və ona görə də belə deyək, güclü investorlara iştirakı ilə, böyük IT şirkətlərin nümayəndələri ilə, elektron kommersiya sahəsində, informasiya təbliğatı sahəsində, media və s. istiqamətində fəaliyyət göstərən əsas şirkətlər və o cümlədən texnologiyaların ən axırıncı trendləri, süni intellekt, iri məlumatlar və s. robototexnika üzrə şirkətlərin nümayəndələri öz marağını göstərərək bu tədbirdə iştirak edəcəklər. Qonaqların sırasında Apple şirkətinin həm təsisçisi Steve Wozniak, David Hansen və onun yaratdığı robot Sofia, artıq ikinci dəfədir robot Sofia qatılır Bakıda olan tədbirlərə. Amma bunlarla yanaşı digər tanınmış startup ailəmində çox tanınmış insanlar iştirak edəcəklər bu tədbirdə. Rəşad, mənim milli startupçıların məhsulları dünya bazarına çıxanda onlar Azərbaycan məhsulları ilə çıxacaq, yoxsa... Ümumiyyətlə, qlobal marketə yönələn startup həmişə yadında saxlayır, haradan başlayıb və gecə-tezi bu köçəcək. Amma onu köçməyin məqsədi ilkin addımlarda investisiya axtarmaq niyyəti olmamalıdır. Bu, artıq yeni bazarların zəbt etmə məqsədi ilə getməlidir. Ona görə də hal-hazırda dövlət qurumları tərəfindən apardığı siyasət dövlət tərəfindən göstərilən dəstəyi gücləndirir və bu dəstəyin nəticəsində bizim məqsədimiz odur ki, Azərbaycanda formalaşan startapçılar ilkin investisiyanı burada əldə etsinlər. Hətta xarici investoru burada, Bakıda tapsınlar və bu şəraiti yalnız Azərbaycan startapçılar üçün yox. Digər regionlardan, tütüllü ölkələrdən, İslam ölkələrdən startapçıları biz çox istəyərdik ki, məhz Azərbaycanı regional mərkəz kimi görərək, bilərək, buradan o ilkin addımların, ilkin mərhələlərin buradan başlasına. Amma əlbəttə ki, böyük qlobal marketdə, bazarda öz yerini tapan startapçı əgər əsli ilə Azərbaycanlıdır, o daimi öz yerini biləcək və öz vətənini heç vaxt unutmayacaq. Rəşad, mənim maraqlanan şəxslər necə müraciət edə bilərlər? İnovasiya həftəsində iştirak daimi açıq olur. Amma tədbirdən bir qədər fərqləri də var. Bəzi tədbirlər əvvəlcədən qeydiyyatı keçirmək lazımdır və inovik.az saytında bütün tədbirlər barədə dəqiq məlumat var və orada müvafiq formaları dolduraraq, bağlı olan belə deyək, tədbirlərə qeydiyyatdan keçirərək müvafiq linkləri əldə etmək olar və iştirak etmək olar orada. Amma əsas tədbirlər, WorldNet Summit və yaxud MainTech Forumu, I2B layihəsi, bunlar müvafiq resurslarda, yəni öz səhifələrində, sosial şəbəkələrdə yayımlanacaq və hər kəs həmin səhifələrdən rahat olaraq onu izləyə bilər, kommentariya edə bilər, sualların verə bilər və özünə maraqlı olan məlumatı rahatlıqla əldə edə biləcək. Sonda qaliblər mükafatlandırılacaqmı? Bəzi tədbirlərin, əlbəttə ki, orada müsabiqə şəkildə keçirilən tədbirlərin mükafatlandırılması nəzərdə tutulur. Burada kibir idman sahəsində olan turnirdir. Eyni zamanda bir neçə aydır bizdə keçirilən kreativlik, IT sahədə kreativlik ilə bağlı olan bir yarışmadır. 12-15 yaşlı gənclərimiz üçün onlar oyun
yaradıb o oyunlar arasında indi müsabiqə keçiriləcək və ümumiyyətlə bu sahə olduqca maraqlıdır. Azərbaycanda artıq maraqlı oyunların yaradılması onların şirkət tərəfindən küllü miqdarda pul yatırım etməklə bunu Azərbaycanda GameTech texnologiyaların inkişafına gətirib çıxaracaq bir amil olacaq. Eyni zamanda qeyd etməliyəm ki, bu ildən biz süni zəka, süni intellekt istiqamətində müsabiqə elan etmişik və hazırda bu müsabiqənin birinci mərhələsi gedir. Azərbaycan dilin, nitqin tanınması üçün zəruri olan datanın toplanması həyata keçirilir. ai.opendata.az saytında, yəni orada da hər kəs iştirak edərək, öz səsini göndərərək, könüllü şəkildə o müsabiqədə də iştirak edəcək, edə bilər və innovasiya həftəsi çərçivəsində ən fəal könüllüləri, ən çox dəqiq səs göndərən adamlar mükafatlandırılacaqlar. Bu çox vacib bir layihədir, çünki Azərbaycanda süni intellektin inkişafı bu mərhələdən başlamalıdır. Biz kompüteri, bu suni intellekti Azərbaycan dilinə öyrətməliyik. Azərbaycan dilini öyrətməliyik ki, sonradan digər daha güclü, əsaslı layihələrə start verə bilək. Biz də səhv eləmirəmsə, qadınlarla bağlı bir layihə də var. Qadınların ümumiyyətlə, xanımların IT sahədə iştirakı çox vacib bir məsələdir. Ümumiyyətlə, fikrimizcə və Nazirliyin siyasəti hal-hazırda bura istiqamətlənir. Qadınların IKT-dən istifadəsi, elektron biznesin başlanması, öz bizneslərə rəqəmsallaşdırılması çox vacib bir meyardır ki, ümumi iqtisadiyyatımızın, cəmiyyətimizin gücləndirilməsinə gətirib çıxara biləcək bir məqamdır. Və həftə ərzində FemTech layihəsi keçiriləcək, açıq bir tədbirdir. Hər kəs iştirak edə bilər. Orada həm özü də öz fikirlərini səsləndirə bilər, kommentari yaza bilər, sual verə bilər. Əsas məqsəd ondan ibarətdir ki, biz həmin tədbir zamanı real bir təklifləri hazırlayaq. Yaxın zamanda hansı addımlar daha tez nəticələrə gətirib çıxarda biləcək bizi bu sayədə. Təşəkkür edirəm, Rəşad müəllim. Sizə çox sağ ol, dəvətə görə. Qonağımız İnnovasiyalar və Rəqəmli İnkişaf Şöbəsinin müdürü Rəşad Əzizov idi. Biz İnnovasiya həftəsindən və bu həftə çərçivəsində baş tutacaq layihələrdən danışırdıq. Görüşənədək.